realda siz Azərbaycanın Avropa Şurasındakı 2022 və 2025-ci illər üzrə fəaliyyət planının təqdim etmə mərasimi keçirilir. Hazırda tədbirdə Ədliyyə Naziri Fikrət Məmmədov və Avropa Şurasının baş katibi iştirak edirlər. Qeyd edim ki, həmçinin Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinə və fəaliyyət planını təqdim edəcək Avropa Şurasının Bakıdakı ofisinin yüksək səviyyəli nümayəndələri, benefisiar təşkilatlar və beynəlxalq birliyin üzvləri də burada iştirak edirlər. Fəaliyyət planına gəldikdə isə Azərbaycan üçün 2022 və 2025-ci illər üzrə fəaliyyət planı Nazirlər Komitəsi tərəfindən 16 fevral tarixində qəbul edilib və insan hüquqları qanunun aliliyi və demokratiya sahəsində Azərbaycan qanunvericiliyini, institutlarını və təcrübəsini Avropa Şurasının standartlarına daha da uyğunlaşdırmaq məqsədi daşıyan strateji proqramlaşdırma alətidir. Ümumilikdə isə fəaliyyət planı Avropa Şurasının qanuni orqanlarının və monitoring orqanlarının əvvəlki qərar və tövsiyələrini, habelə milli islahat gündəliyini nəzərə alır. Bu fəaliyyət planının ümumi büdcəsi 9,6 milyon avro təşkil edir. Qeyd etdiyim kimi, hazırda tədbirdə Ədliyyə Naziri Fikrət Məmmədov və Avropa Şurasının baş katibi iştirak edirlər. Həmçinin fəaliyyət planı ölkənin Avropa Şurasına üzv dövləti kimi öz öhdəliklərinə əməl etmək səylərini dəstəkləmə məqsədi daşıyır. Qanunvericiliyin Avropa beynəlxalq standartlara uyğunlaşmasına, institusional potensialın artmasına, qabaqcıl təcrübələrin tətbiqinə və nəhayət Azərbaycan vətəndaşlarının həyat səviyyəsinin yüksəldilməsinə xidmət edir. Xatırladım ki, Azərbaycan Avropa Şurasına 2001-ci ildə tam hüquqlu üzv qəbul edilib. Bir daha bildirək ki, Azərbaycanın 2022 və 2025-ci illər üzrə Avropa Şurasındakı fəaliyyət planı təqdim olunur. Bizim bu saata çatdıracaqlarımız bu qədər. Siz isə kanalı dəyişməyin və ölkədə, dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə, Real TV-ni izləməyə davam edin.